Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Musa Musayevin Təranə Qumralla yataqdakı videosu tənqid olundu. Sosial mediada müğənni Musa Musayev və Təranə Qumralla bağlı paylaşılan video müzakirələrə səbəb olub. Kanal Azza istinadən bildirir ki, videoda cütlüyün uzanaraq video çəkdiyi müşahidə edilir. Videonun nə vaxt lentə alındığı məlum deyil. Videoda Təranə Qumral türk dilində böyle de oluyor. Böyle de oluyor. Kocam. Kocam yapma deyir.